Ermənistanın dövlət borcunun 2020-ci ildə 647 milyon dollar artaraq 7,968 milyard dollara çatması və ölkə ümumi daxili məhsulunun 63,5%-nə bərabər olması bu ölkədə ciddi narahatlıq doğurub. Ermənistan Mərkəzi Bankının rəhbəri Martin Qaustyan bildirib ki, dövlət borcunun ümumi daxili borcdakı payı bir il ərzində çox sürətlə 13,5% artaraq 63,5%-ə çatmaqla yanaşı, həm də fiskal qaydalarla müəyyən edilmiş normanı keçib. Fiskal qaydalara görə dövlət borcunun ümumi daxili məhsuldakı payı 60%-dən çox olmamalıdır. Bu, Ermənistanın defolta sürətlə yaxınlaşmasını göstərən parametrlərdən biri sayılır. 2019-cu ildə bu göstərici 49,9% olmuşdu. Ermənistan Maliyyə Nazirliyinin məlumatına görə 2021-ci ilin sonuna qədər bu göstərici 67%-ə çatacaq. Müqayisə üçün Rusiyanın default elan etdiyi məşhur 1998-ci ildə dövlət borcunun ümumi daxili məhsuldakı payı 68% idi. Ermənistanın siyasi elitasını qorxudan da elə budur. Lakin belə görünür ki, günbəgün, aybay defolta doğru getməkdən başqa yolları yoxdur. Dövlət borcunu artıran əsas mənbə isə xarici borclardır. Bu ölkənin Mərkəzi Bankının məlumatına görə dövlət borcunun təxminən 5 milyard 593 milyon dolları xarici dövlət borclarıdır. Ermənistan Statistika İdarəsinin rəsmi məlumatları ilə belə deməli, kifayət qədər xarici borclanmanın səviyyəsi 2020-ci ildə 2019-cu ildə müqayisədə artmışdır. Ortalama olaraq hər il 700-800 milyon dollar civarında dövlətin borclanmaya getməsi artan tendensiya ilə davam edir. Bu isə ölkənin yaxın illərdə daha da iqtisadi cəhətdən sarsılmış bir vəziyyətə gətirəcəyi qaçılmazdır. Əslində bu məsələdə erməniləri qorxudan ikinci bir göstərici də var. Bu xarici dövlət borcunun ölkə ümumi daxili məhsulundakı payının 45%-ə bərabər olmasıdır. Beynəlxalq Maliyyə İnstitutlarının qiymətləndirməsinə görə əgər ölkənin xarici dövlət borcları ümumi daxili məhsulun 40%-ni keçərsə, bu ölkənin xarici borcları dayanıqlı idarə etməsi üçün təhlükəlidir. Yəni ölkənin defolta sürükləyən səbəbdir. Bu rakursdan baxdıqda Azərbaycanın vəziyyəti yetərincə dayanıqlıdır. 2020-ci ilin yekunlarına görə ölkənin xarici dövlət borcu 8 milyard 821 milyon dollar olub və bu ölkə ümumi daxili məhsulunun 20,7%-nə bərabərdir. Və bu göstərici 2019-cu ilə 3% azalıb, yəni təhlükə 3% azalıb. Azərbaycanın ümumi dövlət borcu da təhlükə səviyyəsindən çox uzaq 16 milyard 939 milyon manat olub ki, bu da ümumi daxili məhsulun 23,4%-nə bərabər olub.